Həm özünlə rabitəni düzəltməlisən, həm insanlarla, ətrafındakı insanlarla, həm Allahla rabitəni düzəltməlisən. Amma hardan başlamaq lazımdır? Məsələ budur ki, biz bunu hardan başlayaq? Hansı rabitədən düzəltməkdən başlayaq? Yəni hədisdə yolun bizə deyirlər. Və əgər insan buna əməl eləyə bilsə, heç nəyə ehtiyacı qalmaz. Hədis buyurur, mən əsləhə bəynəhu və bəynəllah, əsləhəllah bəynəhu və bəynənnas. Hər kəs özü ilə Allah arasındakı rabitəni islah eləsə, özü ilə Allah arasındakı münasibəti düzəltsə, Allah onunla insanlar arasındakı rabitəni düzəldər.